Hüseyin Eldaroğlu. Aksavaran yuxarı gecəli kəndə yaşayıram. Özüm ikinci qrup Ərəm. Bundan Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə səslənirəm ki, mənim artıq bu məsələmə baxılsın və öz tərəfinizdən son qoyulsun. Bu məsələ araşdırılsın. Buradan ilk növbədə məktubu yazdığım problemə uyğun hansı yerə məktub yazmışam, o şəxslərə bildirmək istəyirəm. Əlinizi vicdanınızın üstünə qoyun. Biraz Allahdan qorxun. Allahdan çəkinin. Siz tək tutduğunuz vəzifəyə görə məsuliyyət daşımırsınız. Siz Allah qatında tutduğunuz vəzifədən önəmli də insanlardan ötürü sorumlusunuz. Siz bu işin də bu sorumluluğu yerinə yetirmirsiniz. 1 yaş 8 aylıq körpə uşaq üçün sizə məktub yazıram ki, köməkli olunsun. Bu uşağım ölür bu vəziyyətdədir. Səhiyyə Naziri, sizə bildirirəm. Və orada oturub bu məktubu mənə göndərənlər. Sizə yazıram, köməkli olunsun. Siz niyə məktubu Aksava rayon mərkəzi xəstəxanasına göndərirsiniz ki, uşağın vətəndaşı araşdırılsın, səhhətinə uyğun bizə məlumat verilsin. Vətəndaş prezident administrasiyasına müraciət edibdir. Mən əgər Aksava rayonunda, əgər dövlət xəstəxanada mənim uşağım müalicəsi olsaydı, mən sizə məktub yazardım. Gedərdim Aksava rayonu baş həkiminə göndəriş götürüb çıxıb gedərdim. Uşağımı müalicə edərdim. Sizin məktubunuzu yazdığını əsasən bilmirəm. Aksava rayon baş həkimi sizə nə məlumat verir? Mən bizə bunu sizə məlumat həqiqəti vermək istəyirəm ki, çünki gücü Allah hər şeyi görür. Mən Allahdan qorxuram. Çünki insanı öldürən də, ölüm verən də, cəza verən də öbür dünya Allahdır. Bu dünyada öldürüb hüzuruna döndərən də Allahdır. Mən həqiqəti sizə deyirəm. Nərimanov rayonuna belə göndərişlə uşaqların bərpa mərkəzi getmişəm. Nərimanov rayonunda yerləşən uşaqların bərpa mərkəzi vurğulayıb ki, sənin uşağının müalicəsi bizdə yoxdur. İndi bilmirəm bu üzrə sizə Aksafar rayonunun baş həkimi nə məlumat verir. Mən indi sizə bildirmək istəyirəm ki, bax bu göndərişlə getdiyim yerlər uşağımı qəbul eləmir. Deyir, gətirmə, bizdə müalicəsi yoxdur. O başqa bir yerə aparıram. Uşaq nevroloji xəstəxana. Oradan oranın baş həkiminə mən təşəkkürümü bildirirəm. Uşaq nevroloji xəstəxananın baş həkimi kimi tək ki, hamı elə bir həkim olsun. Əlindən gələni eləyir. Amma deyir ki, bunun müalicəsi bizdə bu qədər. Yəni uşağın sağalmağını istəyirsənsə başqa bir yerə müraciət elə. Biz bunu pensiyasını üçün sənəd yazdıq. Fakti sübut olaraq hər şeyimizdən keçirdik. Nəticəsi budur. Sağalma ehtimalı çoxdur. Amma bizdə bu yoxdur. Mən bunu sizə yazıram. Səhiyyə Naziri, siz məktubun altında tək Səhiyyə Naziri yox. Hara məktub göndərirəm. O məktuba baxanlara bildirmək istəyirəm. Əlinizi vicdanınızın üstünə qoyun. Mən məktubu prezidentə yazıram. O məktublar şöbəsi oturanlar. Əlinizi vicdanınızın üstünə qoyun. Siz məktubu üstdən altdan xəttləyib icra hakimiyyətinə göndərirsiniz. Mən icra hakimiyyətinin başçısının qəbulunda olmuşam. Dəfələrcə. O başçı Baksefə gələndən mən onun qəbulu olmuşam. Mən ondan da bir söz deyənmərəm. Tapşırığını verir. Fakti hər şeyi gördü. Sübut ortada. Tapşırığını verir. O işə baxanları qaldırır ayağa. Deyir ki, gedin bunu elin. O tapşırdığı mavini də, onun nümayəndələri də bunu məhəl eləmir. Heç nəyə məhəl qoymur. Yenə gedirəm, yenə qaldırır, bunları danlayır. Demək ki, bizim millət danlanmağı xoşlayır. Bax, bu vəzifədə oturub cəmaata mənikən zulüm eləyənlər danlanmağı xoşlayır. Tutduğu vəzifədən xidmət borcunu xoşlamır. Yaxşılıq qazanmağı xoşlamır. Yaxşı əməl işlər görməyi xoşlamır. Məşğulluq mərkəzi, Bakı şəhər Məşğulluq baş idarəsində bildirmək istəyirəm. Sizin mənə göndərdiyiniz məktubda olanların hamısı saxtadır. Niyəsi sizə deyim. Çünki Aksafar rayon mərkəzi, məşğulluq mərkəzi məni dokumentalni heç bir işlə təmin eləməyib. Elədiyi yerlərə deyir ki, sənin səhhətinə uyğun bizdə iş yeri yoxdur. Dayıcı orada sizə yazıblar kağıza falan filan yerlərə müraciət edib. Hamısı yalan söhbətdir. Heç bir göndərişim olmayıbdır. Şifahi olaraq getmişəm. Sizi iş göndəriblər, məşğulluqdan göndəriblər. Gəlmişəm, mənə deyir ki, hələ bizdə yeri yoxdur, sezondadır. Bunlara verilən vakansiya yerlərin hamısı saxtadır. Bu saxtalıq, bu özbaşınalıq aradan qaldırılsın. Ev üçün Sosial Müdafiə Naziri mənə məktub göndərir. Gələcəkdə yaranarsa. Sosial Müdafiə Nazirində oturub o məktubu yazan hər kimdirsə ona vurğulayıram. Sosial Müdafiə Nazirinə vurğulayıram. Sən məni kimi, gələcəyə kimi çöldə yata bilərsən mahallə ilə. Ailə ilə. Gecəni az yatıb, qarın, qışın soyuğunda çöllərdə qala bilərsənmi? 130 manat pensiya ilə dolana bilərsənmi? 130 manat pensiya ala-ala evladını müalicə elətdirə bilərsənmi?
Gələcək üçün özünə bir yaşayış yeri qura bilərsənmi? Qura bilərsəm 130 manatdan bu aldığım, bax bu 130 manat özünü mənim yerimə qoy. Bu nə sözdür? Yazırsız. Mən yazıram, çöldə qalmışam. Sizsiniz, kişi, sizsiniz. Bizi prezidentə üstə qaldıran. Sizsiniz bizi prezidentə qarşı çevirən. Prezident sizi vəzifə verir. Vəzifəyə ayırır. Vəzifə borcunuz budur deyir. Amma siz boyun qaçırırsınız ki, vətəndaşlar prezidentə qarşı çıxsın. Mən buradan cənab prezident İlham Əliyev sizə səslənirəm. Bu məsələ artıq baxılsın, son qoyulsun. Mənim sizə müraciətim budur ki, şəxsən siz tərəfindən mənə köməklik olunsun. Bu öz başına son qoyulsun. Mənim sizdən istəyim, tələbim budur ki, mənə bir otaqlı, bu yarımçıq qalan evin tikilib başa çatdırılması üçün öz göstərişinizi verin. Uşağım özəl klinikadan müalicəsi üçün köməklik göstərin və mənə səhhətimə uyğun yünün işinə təmin olunun.